Medeniyet Nazirliği'nin desteğiyle Baki Medya Merkezi ve Salname Film Stüdyosu'nun istihsalı olan sonuncu filmi ise başka bir festivalda nümayiş olacak. Senelli film iyunun 6'sından 11'ine dek Polşa'nın Koşalin şehrinde geçirileceği 41. Koşalin Gençler ve Film Festivali'nin kısa metrajlı filmler üzere müsabaka programına dahil edildi. Ekran işi Kürdili Adası'nın sonuncu sakini Vitali Pronin'den bahsedir. Filmin baş prodüseri Arzu Aliyeva, prodüserleri Orman Aliyev ve Nazim Hüseyinov, rejissoru Fariz Ahmedov, senaryo müellifleri Esmira Eyyub ve Fariz Ahmedov'du. Kuruluş operatörü Polşalı kinematografçı Matiyuş Çuhnovski olan ekran işi daha evvel de müxtəlif beynəlxalq film festivallarında müsabiqələrində iştirak edərək mükafatlar kazanıb. Bizim həm operator Polşalıdır, həm də post-production işlərinin böyük əksəriyyətini Polşada elədiyimiz üçün Polşa festivallarından filmə çox böyük marağı var və əlbəttə ki, bundan öncə də Polşanın bir neçə festivalında iştirak etmişik, hətta mükafatlar alıb həm Grand Off'da, həm digər Polşa festivallarında ən yaxşı sənətli film nominasiyası aldığı üçün hesab edirəm bu baxımdan da film Kostalin Film Festivalına dəvət almışdır. 2000-ə yaxın festivala film təqdim olunub, onlardan 140-a yaxını festival proqramında təmsil olunur. Ölkəmizdən bu film deyil, yəni hansı ki festivalda Azərbaycanı təmsil edir.